Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycanlı müğənni Xas Məmməd Hacıyev koronavirustan dünyasını dəyişib. Bu barədə Lent Azı ifaçının ailəsindən bildirilib. 72 yaşlı xanəndə Yasamal qəbristanlığında torpağa tapşırılıb. Qeyd edək ki, Xas Məmməd Hacıyev 1949-cu ildə Beyləqan rayonunun Qarallar kəndində anadan olub. O, Asəf Zeynallı adına Musiqi Kollecinin muğam fakültəsini bitirib. Onun sənət cəmiyyəsində bir çox müğənnilərlə işbirliyi olub. YouTube'da Xas Məmməd Hacıyevin Məhəbbət Kazımovla da duetləri var. Allah rəhmət eləsin. Amin.